Bəli, yenə də Sumqayıt, yenə də idman məktəbi. Bu dəfə idman məktəbində judo müəllimi 15 yaşlı şagirdinə qarşı qeyri-etik hərəkətlər etdiyi üçün saxlanılıb. Hələlik faktın nə dərəcədə doğru olub-olmaması barədə fikir söyləmək tezdir. Hər halda hadisə ilə bağlı istintaq araşdırması gedir. Sadəcə müəllim mənim yanağımdan öpdü. Belə bir şey ola bilməz. Judo müəllimi 8 illik tələbəsinin valideyninin polisə etdiyi şikayət əsasında həbs olunub. İddialara görə Ceyhun Əliyev məşq keçdiyi 15 yaşlı tələbəsinə qarşı mütəmadi olaraq qeyri-etik hərəkətlər edib. Judo müəllimi Ceyhun Əliyev öz tələbələrini idman məktəbinin bu zalında hazırlaşdırırmış. Yanına gələn həm oğlan, həm də qız tələbələrini isə bu otaqda qəbul edirmiş. Bəs görəsən haqqında yayılan o xoşa gəlməz davranışları müəllim harda fürsət tapıb həyata keçirib? Ceyhun müəllim nəyə görə həbs olunub? Bilmirəm, qardaş oğlu. Burada məşq burada olmayıb baxsaqlar. Burada məşqin keçirib, əməkdar məşqçidir. Şagirdlər həm oğlanlar, həm də qızlar idi. Hamısı bir yerdə. Yaşlı uşaqları, qızlar idi. İşte var, 16 da var, 17 də var. Solunduğu nə vaxt eşitmiş? 6-sı idi, 7-si idi. Bu artıq bir il ərzində Elm və Təhsil Nazirliyi yanında Sumqayıt Şəhər 1 sayılı Uşaq Gənclər İdman Məktəbinin müəllimləri tərəfindən şagirdlərə qarşı törədilən ikinci xoşagəlməz hadisədir. Judo müəllimi haqqında yayılan xəbərlərin nə dərəcədə doğru olmasını dəqiqləşdirmək üçün məktəbin direktoruna sual ünvanlamaq istədik. Haqqında xoşagəlməz məlumatlar yayılan Ceyhun müəllimin işlədiyi idman məktəbindəyik. Hazırda məktəbin direktoru və digər rəhbər şəxslər məktəbdə olsalar da qapını bağlayaraq bizim Ceyhun müəllim haqqında məlumat toplamağımıza şərait yaratmadılar. Qapını açın da zəhmət olmasa. Ceyhun Əliyevin qohumu Tural Məhərrəmov isə deyir ki, müəllim və şikayət edən valideyn arasında uzun müddətdir problem yaşanıb. Onun iddiasına görə müəllim şagirdinin valideyni tərəfindən şərlənib. Bakıda da müəllimi tanıyanlardan, Sumqayıtda da tanıyanlardan kimdən istəsə soruşsaz, heç kimin ağlının ucundan keçməsi elə bir şey olsun. Valideynin şikayəti olur? Bir valideyn şikayəti olur, bəli. 8 illik tələbəsidir. 8 illik tələbəsidir, bəli. Hər atan qadın özü 15 yaşı var. Bu ailə tərəfindən atılan bir şər böhtandır. Uşağa öyrədilən bir şey, müəllim mənim yanağımdan öpüb. Müəllimin arasında nəsə bir intriq olub ki, əsasız şikayət edirlər. Bunu da deyək ki, hazırda Sumqayıt Şəhər Məhkəməsinin qərarı ilə istintaq dövrü müddətində judo müəllimi Ceyhun Əliyev barədə sayılı həbs qəti imkan tədbiri seçilib. Hatırladaq ki, bir neçə ay öncə Sumqayıt Şəhər 1 sayılı Uşaq Gənclər İdman Məktəbinin müəllimi azyaşlı tələbəsini döydüyü üçün uşaq dünyasını dəyişmişdi. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.